İsmail Əfəndiyev 1910-cu ildə Şamaxıda dünyaya gəlib. Hələ uşaqlıqdan incəsənətlə maraqlanan İsmail Əfəndiyev Göyçay Həvəskarlar Teatrına qoşulur. 1932-ci ildə isə Bakı Türk İşçi Teatrına dəvət edilir. Aktyor bu teatrda Vaqif, Şeyx Sənan, Hacı Qara kimi tamaşalarda müxtəlif obrazlar yaradır. İsmail Əfəndiyev keçən əsrin 40-cı illərindən etibarən filmlərə çəkilməyə başlayır. O Bəxtiyar, Qızmar Günəş Altında, Olmasın Bu Olsun, Arşın Malalan kimi filmlərdə rol alıb. Arşın Malalan filmində Süleyman obrazını yəqin ki xatırlayırsınız. Süleyman, axı deyirlər sən bir ağıllı adamsan. Deməli sən inanmırsan? Yox, inanıram. Amma sən mənim ürəyimdəkindədirsən, onda lap yaxşı inanaram. Yaxşı? Usta, başlasan öyrənmək. Düzdür! Bu obraz onun ən uğurlu rollarından biridir. Filmlərdə oynamaqla yanaşı o, həmçinin film dublyajı ilə məşğul idi. İsmail Əfəndiyev nə az, nə çox 200-ə qədər filmin qəhrəmanlarının Azərbaycan dilində səsi olub.